Suriye ermənilərinin Azərbaycan işğal altında olan ərazilərinə qanunsuz yerləşdirilməsi davam edir. Bu dəfə iki ermən ailəsinə Qubadlı rayonundan mənzil verilib. Məlumata görə mənzillər Tufenkiyan və Kaşatak xeyriyyə fondlarının maliyyə dəstəyi ilə tikilib. Mənzillərin təhvil verilməsi zamanı çıxış edən Tufenkiyan təşkilatının direktoru Andranik Gasparyan bildirib ki, belə tikintilər davam etdiriləcək. Onun sözlərinə görə proses hələ tam başa çatmayıb. Daha 12 evin inşası da planlaşdırılır. Qeyd edək ki, Suriyada vətəndaş müharibəsi başlayandan bu yana ermənilərin Azərbaycan işğal altında olan Dağlıq Qarabağ yerləşdirilməsi geniş hal alıb. Suriye ermənilərin daha çox Laçın və Zəngilana yerləşdirdiyi bildirilir. Xarici kütləvi informasiya vasitələrinin yazdığına görə Dağlıq Qarabağda 3000-dən çox Suriye erməni məskunlaşdırılıb. Ermənistan tərəfi qondarma rejiminin inkişafına təkan verəcəyi ümidi ilə Suriyadan köç prosesinin sürətləndirilməsi istiqamətində səylərini davam etdirir. Azərbaycan dövləti isə dəfələrlə bu təxribata qarşı etiraz edib. İşğalçı Ermənistan Respublikası Azərbaycanın zəbt olmuş ərazisində yaratdığı separatçı Dağlıq Qarabağ Respublikasının qondarma xəritəsində işğal altında rayonlarımıza özlərinə məxsus adlar qoyublar. Ermənilərin belə xəritələrində Kəlbəcər rayonunu Karvaçar, Laçın rayonunu Kaşatak, Laçın şəhərini Berdzor, Cəbrayıl rayonunu Dijrakan, Zənginan rayonunu Kovsakan, Qubadlı rayonunu Sanasaraq dərə bölgəsini Mardaket, Şuşanı Şuşi, Xankəndini Stepanakert, Füzuli rayonunu Varanda, Xocavənd rayonunu Martuin, Ağdam rayonunun Akna, Xocalını İvanyan kimi qeyd ediblər. Həmzə Məmmədli, Vizyon TV.